Məşqimizin effektiv olduğunu bilmək üçün əzələlərimizi hiss etməliyik. Dostlar, idman cəmiyyətində çox populyar olan bu hiss etmə məsələsi ədəbiyyatda mind-muscle connection deyirlər buna. Xüsusilə idmana yeni başlayanlar üçün heç yaxşı bir tövsiyə deyil. Məsələn, biceps curl hərəkətində qolumuz bu vəziyyətdəykən biz əzələmizi daha yaxşı hiss edirik. Çünki burada əzələnin boyu qısadır, yəni konsentrik yığılma olur. Bir çox hallarda bizim əzələlərimizi ən yaxşı hiss elədiyimiz an əzələnin boyunun qısa olduğu anlar olur. Amma işin mexanikasına baxdığımızda bizim maksimum əzələ inkişafı üçün əzələnin boyunun uzun olduğu məşqlərə də ehtiyacımız var. Çünki hipertrofiyanı öyrənən çalışmalarda bu siklın ən önəmli hissələrindən biri də uzunluq gərginliyi əlaqəsidir. Yəni əzələ maksimum qısaldıqda və maksimum uzandıqda yaranan aktiv və passiv qüvvələr sayəsində maksimum əzələ inkişafına nail olmuş oluruq. Üstəgəl bir hərəkətin bizim üçün nə qədər effektiv olmadığını ölçdüyümüz zaman hissiyat ən son pillədə gələn bir meyardır. Yəni bəzən bizim üçün ən yaxşı ola biləcək hərəkətlərdə də əzələlərimizi heç də yaxşı hiss etməyə bilərik. Qısacası əsas önəmli olan doğru bir texnika və progressiv overload edə biləcəyimiz bir məşq sistemidir. Duyğularımızı bu işə qatmalı deyilik.